Sosial şəbəkələrdə daha bir polis zorakılığı videosu yayılıb. Belə ki, küçədə səyyar satıcılıqla məşğul olan gənci post patrol xidmətinin əməkdaşları zorla 90 AP 670 nömrəli xidməti maşına tərəf sürüyüblər. Bu hal isə ətrafdakı insanlar tərəfindən kəskin tənqid edilib. Nəyini çörək? Çörək satır. Çörək satır, heç nə. Bunun başına da var, da var. Siz onu ayıb deyəsən, çünki çoxlansan. Mədəniyyətlə salon ona. Necə anlayırım? Utansınlar, sən Allah ver onları yutma. Əlaq sudama bu gekəni, uzun durası. Gekə oğlan deyə, utanmır. Çək, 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 ay qardaş, çək, çəkin bu qıraşları. Heyvan oğlu heyvanlar. Kimi lazımdır tutum onları yazıq. Çörək satsın onları, kimi damağında satsın onları. Getsin damağında çörək satsın, burada burada. Burada yoxdur, dedik ki, afrikanlar yandı. Əşləyə bunlar, həyvan da götürmə, afrikanlar yandı.